hocam. We are extremely excited to present Azerbaijan at the first travel show here at ATM in Dubai. The first show after a year and a half of pandemic. Everyone is happy to be here, although much smaller than in the past. But it's a beginning and it's a start of a restart into the right direction. A lot of interest. We are proud of having 9 partners from Azerbaijan with us here on the stand, together with Azerbaijan Airlines and Heydar Aliyev International Airport. So we're all optimistic, positive, and soon to welcome many tourists again to Azerbaijan. Orta Şərqin ən böyük turizm sərgisi olan Ərəb Səyahət Bazarında biz ilk dəfə olaraq Qarabağı bir destinasiya kimi, bir turizm destinasiya kimi təqdim edirik və öz tərəfdaşlarımızla birlikdə Qarabağ haqqında məlumatlığı artırırıq. Gördüyümüz qədər destinasiyamıza və ölkəmizə həddən artıq böyük maraq var turistlər tərəfindən və biz tezliklə onları Azərbaycanda qarşılamağı ümid edirik.